Sağda ye bak. Valla ye. Sağda bak güzel, ben bilmiyorum. Sağda bak. Bilmiyorum, sağ ye ye. Ne lazım olsa ben size koymayacağım az kalasın. Yiyin valla. Kanalımıza müraciət edən Mahir Kərimov bildirir ki, Zatlı rayon Minbaşlı kəndində yaşayan Kərimovlar ailəsi çox çətin vəziyyətdədir. Qardaşı Zakir Kərimov Qarabağda döyüşməsinə baxmayaraq təqaüd almır. Heç yerdən gəliri olmayan ailə bir gün ac, bir gün tox qonşuların yardımı ilə dolanırlar. Mahir Kərimov bildirir ki, bacısı İradə Kərimova ötən gün aclıqdan dünyasını dəyişib. Zatlı rayonu Minbaşlı kəndində bir Kərimov ailələri açsız, pensiyasız, sosializ yardımsız yaşayırlar. Bunlar haçan-haçan beləncik yaşayacaqlar. Bunlar da Azərbaycan vətəndaşıdır. Kərimov Zakir Gülbalıoğlu Azərbaycanın Qarabağ zonasında sağlamlığını itirib. 20 ildir bunu 1 manat nə pensiya verirlər, nə sosializ yardım verirlər. Bu ailə ruhu xəstə bir ailədir. Bunların içində bir dənə sağlam mənəm, mən də fəhlə babıyam, mən də bilmirəm ailəmi saxlayım, yoxsa bu ailəni saxlayım. Bu ailə onsa da 4 nəfər idi, açsız ikisi dünyasını dəyişdi, qaldı 2 nəfər. Biri də Qarabağ 50-li idi. Bunların ataları da 2-ci Dünya Müharibəsi 50-li idi. Bu ailə ziyalı, çox kasıb, fağır bir ailədir. İstifadə edirlər, Zatlı rayonunda bunların hüquqlarını taftalayırlar. Bu Qarabağ 50-liyi, baxın görün nə gündə qravatda açsız yatıb. Mənim 150 manat bunlara verməyimlə, bunlara sitaj bunların heç çörək pulusu ilə bir. Bu da bu, görsünlər dövlət ki, bak, belə yazıqlara yazığı gəlsin ona görə. Allah sənə şəfa versin bacı. Allah sənə şəfa versin. Anamız öldü qaldın bala getir. Oldu bala, oldu. Öyle hesa da olmaz. Atarsan Zahir. Vətəndaş, ölkə başçısı, vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edir. O, çətin vəziyyətdə olan bacı və qardaşa yardım edilməsini və təqaüd verilməsini xahiş edir. Cənab Prezident, mən sizdən xahiş edirəm. Mən sizə çox müraciət edirəm, xahiş edirəm. Bu ailə haqqında Zatlı rayonu memarlarına bir təbir görün. Mən cənab hörmətli Sahil Babayevdə bu sosializ yardım kimlərə verilir? Kasıb ailəsinə, şikastlara, invalidlərə. Axı bunlar görünmür cənab hörmətli nazirimiz Sahil Babayev. Cənab prezidentimiz, dərdimizi sizdən başqa kimə deyək? Baxmır da memurlar baxmır. Memurlar baxmır, özlərin fikirləşirlər. Biləncək ailə onlara lazım deyil. Heç ilə bunlar Azərbaycan vətəndaşı deyil. Cənab prezident, mən sizə xahiş verirəm. Zatlı rayonu Minbaşlı kəndində Kərimov Gülbalanın, Kərimov o uşaqları, Kərimov Zakir Gülbala oğlu, Kərimov Ruhiyyə Gülbala qızı. Biri də açsız Kərimov İradə Gülbala qızı dünyasını dəyişdi. Bir yerdən baxılma olmadı. Ruhu xəstə bir insan idi. Cənab prezident, xahiş edirəm sizdən. Bu ailənin haqqında bir təbir görür.